Həm məmtəğ sevərlər, o cümlədən aparetlərlə və sertifikatlı Azərbaycan müəllimlər, siz bu gün görən Azərbaycan tarix test soruşun izahını zətn yerizəm. Qramlar hərəkəti baş vermiş olsun. Daha vel baş verib, elincisi ola baxaq. Ən tez rəqəm daha vel baş vermiş kimi götürəcəyik. Babaş qoşununun 2 dəfə məğlub olması. 800 33 ikinci mədan düş. Afşinin xilafətinin ordusuna komandan təhmin edilməsi. 835-ci il, Xurəmlərin 80-ci döyüşündə yenidən Ərəbə qazanması, yenidən döyüşə bunu 836-cı ikinci 80-ci döyüşü bəz qaras növbət təhlilə keçirməsi 837. Xurəmlərin Əhmədan şəhərini Ərəblərin təbiliindən xilas etməsi birinci Əhmədan döyüşü 830. Ən tez baş verən E variantıdır. 51 833-cü il Əhmədan yaxınlığında Xurəmlərin məğlub olma səbəbi 22 A variantı. Siyansların hər bölmə rəhbərliyə dəvətini həkim silməsi. Bu Cavidan Əbömran arasındadır. Biz bilirik ki 816-cı ildən isə rəhbərliyə bu Əbə rəhbərlik edib. Ona görə dəvət yox idi. Afşin tədbirlərinin əsasında xilafət ordusunun güclənməsi. Afşin 835-ci ildə gəlib, biz də isə 835-i soruşur, olmaz. Xilaf Xalifənin Bizansla müharibəni dayandırması bəli 833-cü ildən etibarən dayandırıb, ola bilər cavab C. Babəkin bəz qarasına dəfəsindən əl çəkməsi bu 837-ci illərdədir. Bu bəz döyüşü. Olmaz. Sərbəyin Sümbatın Babəyə xəyanət etməsi bu da 837-ci ildən sonradır. Olmazsa C variantı. Xanifəm mətəsin fərmandara hər qarşı həyata keçirdiyi tədbir 813 33-cü illərdə hakimiyyət dövrü mətəs daha doğrusu 833-cü ildən başlayaraq mətəsi hakimiyyət döyüb biz burada Cavidan Əliyev mirasın dəvətinin salınması xeyr fərmələrin iqamətçi olan bərzəndin məhərsdə saxlanması vaxtına aiddir Option notes ya komandanı təyin etmə 835 bəla itdi. Biznes loğaritm hərbi 4 ildə dayandırma 833 bəla itdi. 3 4 Cavabımız C variantı. Növbəti option fərmanları qarşıhaya keçirdiyi tədbirlər. Biz 2835-ci ildə option fərmanları rəhbərlik etməyə başlayıb. Öz qaməçaxanı bərzəndə kösürdü. 1. Əmədən yaxınlığında Baybəkin qoşunlarını məğlub etməsi 833-cü ildir. 33 opsiyona düşmür. Çünki axşam orada gəlməmişləri orduya komandan kimi xüjurəmi dəstə dərə arasında cəşvət göndərməsi doğrudur. Bizanslarla müharibəni dayandırması bu mürtəsəminə aiddir. Bobəkin yaxın sivas daşlarının sürgətlərdən götürülməsi və laa aiddir. 1 3 5 cavab B variantı. Növbəti suala keçək. Deməli, növbəti sual və 4-cü sualda Abşirin babəşə sülh təklif etməkdə məqsədi. Təbii ki, Xurəmm qövlərindən Bizansa qarşı istifadə etmək istirdici. Xurəmlər məğlub olmasına təsir göstərmişdir. Xəlifə Məmunun babəşə qarşı nizam ordusu göndərməsi, Məmun 1330-33-cü illərdə rəhbərlik edib olmaz. Abşirinə həyata keçirdiyi tədbirlər Varzan uzun müddət davam etməsi, 80-də döyüşündə Babəkin qoşunlarını məğlub olması. Bildikcə 80-də döyüşündə Babək qalib gəlib. Ona görə cavab 2 və 3B variantı. Ən iyisi baş vermişdir. Fərfiha möhtəşəmimizansların müharibəni 4 il dayandırması 833, Ərəb ordusunun Bəzqalasına hərəkət etməsi 837. Babəkin qoşunlarının işdə və ormey ölbətə uğurması 833. Deməli 13 uyğundur. Xurəmlərin Həmidan şəhərini Ərəblərin təbiiindən azad etməsi 830. 1.3. Xurəmlər hərəkəti nəticəsində Əməvlər əsasında hakimiyyəti başa çatdı. Əməvlər 661-750 idi. Heç Xurəmlər hərəkətində onlar deyil, Lappasilər idi. Hakimiyyət də Babəkin başçılığı ilə yeni dövlət əsası qoyuldu. Xeyr. Ərəb dövlətlərin parçalanması sürətləndi, bəllicə ola bilər. Dərməndə hasilizə və istina azad oldu. Xeyr, bu şəhər yerdən alınmış sültdür. Ərəblərin Azərbaycan iki kürüşlərinin qarşısı alındı. Bu Xəzərnə aiddir. Çesir növbətə sualı 58. Xuramın hərəkətinin məğlub olma səbəbləri. Məğlub olma səbəblərinə gəldikdə biz burada qəbələr nisbətinin ərəblərin xeyrinə dəyişməsi, Xəlifə Məmunun Bizansla müharibəni dayandırması. Məmun yox, burada Mötəssim idi. Ona görə bu cavab gedir. Heydaların xəyanət etməsi, Babəkənin soyuqa istəsinlə öldürülməsi. Məğlub olma səbəbləri burada biz 1 və 3-ü götürə bilərik. Doğru variantdır. Babəkənin Araç çayını kəsib Arana gəlməkdə məqsədi, bu Bəz qalasının yaxınlığına döyüşdən sonra olub 8.37-dən sonra. Yenin qoşun toplaymaq istəyirdi Bizans imperatorunun köməyi ilə lakin Səhlibüs Sultanın xəyanəti imkan vermədi. B variant. Uyğunluq gözlənən bir doğru variantı seçin. Yaşar sərd döyüşlərində məğlubiyyətə uğramışdı. Xırəmlər xeyr qaləbə qazanmışdılar. Samira şəhərində edam edilib Cəvanşir. Cavidan xeyr. Babək. Xurremercət nəsaxtirasları kənizləri idi. Doğru. Bəzinin alınması haqqında məlumat verib nizamlımış. Doğru. 3 4 20 illik Babəkin xurramları rəhbərlik etməyə başlaması 816. Xilafətin Bizansla olan müharibənin 4 il dayandırması 833. Ərəb qoşunlarının Azərbaycanə daxil olması Cərmidəndən sonra götürə 642. Cəvan şirin Sasani şəhər 3-cü yerdə mükafatlandırılması. Qadisiyə döyüşündə 336. Yəni kiçikdən böyüyə doğru götürsək biz 4 3 1 və 2-ni götürə bilərik. Keçiririk növbəti suala. Növbəti suala, sual gəldi xronologiyada 62-ci sual. 62-ci sualda Əməvlər sualının xərinisi Azərbaycanı 725. Avşinlərin borcunda komandanın təyin edilməsi 835. Ərəblərin Hilas şəhəri ətrafında qələbə 731 37 daha doğru sual. Nəhavent əmədən Ərəblər tərəfindən ələ keçirilməsi 642. Biz burada onda kiçikdən böyə doğru götürsək 4 1 və 3 2-ni götürmüş olar. Növbəti uyğunluğu müəyyənin: Cavanşir, Bobək və Afşin. Xurəmlərin qüvələrinin Bizansa qarşı istifadə etməyə çalışması Bu Afşindir. 3a. Kretis forumu dəfəsində iştirak edilib. 3a. Kretis forumu dəfəsində iştirak edilib. Burada biz götürə bilərik. Cavan Şir 1b. Bir. Bərzəndüz qaməçənəsi yerəp. Afşin 3c. Bizans imperatoru Konstantinə görüşüb Cavan Şir d. Səhrəvin Sumbatın xəyanətindən məruz qalıb. Babək. Deməli 2D E 1A B D 2E 3A C. Bu yuğunluq cərmidan hilat 1980-ci il. Avşin başçılığı etdiyi qoşunların məğlub olmasın. Avşin 835-ci ilə gəlib. 1988-229-cu ildə olub olmaz isminə aidddir. Ərəblərin Qafqaza yolunu açıb, Cərmidən döyüşü deməli birə bir. Dərbənd hakimi Şəhriyarın Ərəblərin hakimiyyətini qəbul etməsi buğun bu isminə Dərbənd hakimi dedik bunu. Xvanjül yaxınlığında baş verməsi bu hilat döyüşünə aidddir 2-yedə. Xramların qələbə qazanması 80-3-ə 1 yeni götürdük. C2 7 1B Uyğunluq, bir. C2 və 45. Ciziə məsələn müəkkislərdən alınırdı. Ərəblərin dördündə bir ev. Satmaq, bağışlama olmazdı. Vəqf idi. C2, amma cari vermək olardı. Məscid pirlərinin ixtiyarındaydı vəqf. Buna C2. Nərbigənimətə görə verilirdi. F(3) də D. 2-yə AC, 1-ə B, 3-ə isə biz burada D-ni götürə bilərik. Uğurlarımız